İkinci defa eğer bundan sonra bilmiyorum ana olsam belə ancak öz evladıma, dünyaya getirdiğim evladıma ana olaram. Niye kenardan uşaq götürmürəm? Çünkü ben öz evladımın mənə Allah'tan emanet verilen bir uşağı yiye dura bilmedim. Mən kiminsə evladını götürüb emanetdir. Mən götürürəm ki, mən onu boya başa çatdırım, gözəl bir gün verim ona. Niyə oradan götürürəm ki, xoş bir gün görsün? Düzdür mü? Sabah həyatdır, bilmək olmaz nə baş verəcək. Nəsə o, mən onda bağışlayım da, onda öz evladıma görə əgər özümə qəsd edə bilmədimsə, etmədimsə, günü bugün qarşınızda otururam. %100 eləyəcəm. Çünki o əmanətdir, ona mən xəyanət elədim. Danışanda bir insan, Afaq xanım nələri ortaya çıxarır? Mən həmişə deyirəm ki, danış sən. Mən susan insanları sevmirəm. Danışan insanı sevirəm. Beyində nə düşünürsənsə, təbii ki, ona dilə gətirirsən. Nə qədər də oynasan, o olmayacaq. Ona görə mən danışan insanları sevirəm. Özüm də çox danışanam, ha? Özüm az danışmıram. Amma danışanları daha çox sevirəm. Qorxuram susan insanlardan. Ola bilər ki, bu bizim işimizlə də bağlı ya. Ki biz hər zaman qarşımızda danışan insanları görürük və biz danışan insanları analiz edib tanıya bilirik. Ola bilər. Ola bilər. Mən insanın səsinin çalarından da onun xasiyyətini tuta bilirəm. Yəni, səsin öz musiqisi var da, çaları var. Ondan tuta bilirəm mən. Səsdən anlaya bilərəm ki, ayda bu insan ya, çox biraz kasatdır, kasıbdır. Bir siz necə, nə mənada düşüncəsi kasıbdır. Səhnə onları itələyir, geri qaytarır. Fikrini eşitmişdim sizdən. Sizcə səhnə sizi niyə geri qaytarmadı? Yəni, əslində niyə bu sualı verirəm? Bəlkə elə hamı uğurun reseptini axtarırıq. Bəlkə elə sizin geri qaytarılmama səbəbiniz reseptdir. Cavanlar da bir şey götürər. Əslində, bilirsiniz, o resept əslində məndə deyil. O resept səhnənin özündədir. Onun tozunda, onun torpağında, onun daşında, onun kəsəyində, onun nəyin üstündə dayanırsa ondadır. Çünki, bilirsiniz, illər keçdikcə başa düşürsən, müdrikləşirsən, istər o peşən, eyni, görün neçə ildir mən bu peşədəyəm də, öz sahəmdəyəm, yəni 18 yaşımdan günü bugünə qədər. Nə dəyişmişəm, nə başqa bir işlə məşğul olmuşam. Yəni, onun tozundan, torpağından qidalanaraq, ala-ala, nəfəsimə çəkə-çəkə-çəkə-çəkə-çəkə-çəkə. Bundan da sonra edərəm. Niyə etmərəm ki, edərəm. Amma onu anlamışam ki, gözümüzün qabağından sıfırdan başlamış, tanımış insanlar var. Fərq etməz. İstər aparıcı olsun, istər aktor olsun, istər müqənnə olsun. Fərqi yoxdur. Sənətçilər tanınmışlar. Və görürsək, kənardan müşahidə edirsən ki, bu insan başdan ayağa qədər istedadlı. Amma? Amma sevmir onu. İtəliyir. Sevmir. Onun, bilmirəm, onun o düsturumu var. Çünki o nə qədər istedad olursan, ol, mən bu düşünürəm belə ki, sənin o sənətə sevgin də xas olmalıdır. Çünki o səhnə var, ha? Fahişi qəbul eləmirdi o səhnə. Onlar da. Bu, o düsturu özüm də tapmıram. Amma o hər dəfə onunla, yəni mənə o təsdiqlənir də mənə o, yəni düstur ki, bu insanı sevmir səhnə. Amma baxırsınız ki, balaca bir, istər onun intellektual səviyyəsi, istər onun səs tembri, istər onun səs diapazonu o qədər kiçikdir ki, amma gəl ki, səhnəyə çıxır, insan parıldayır, insan bizsiz işıq saçır. Bax, hə, o düsturu bir mən də bilsəydim. Amma onu sezə bilirəm. Deyirəm, səni səhnə sevmir. Nə istəyirsən elə oradaya? İstəyirsən göydən düş, istəyirsən yerdən çıx. İstəyirsən belə, yəni, trükların da ard-arda olsun. Olmayacaq. Olmayacaq. Eyni şey kinematografiyada da var. Kamera səni sevməyən də sevmir. Sevmir. Sevmir də, neynəmək olar? Dağı dağ üstünə, daşı daş üstünə qoyanları verilişlərinizdə toxunmursunuz. Yaxşı mənada.
Babay o gündən ki, bir balaca egoları dilə gəlsin, o zaman Afaq xanım dönüb olur kim? İlan. Bu ilan ilindən irəli gəlir. Deməli, içimdə var da. İlan olmuram. Adət üzrə mənə deyirlər ki, Afaq pambıqla baş kəsir. Mən elə insanı tərifləyə bilərəm ki, o tərif əslində tərif deyir. Valla o kim eşitsə oğlu deyir ki, anlayan, anlayan. Arifə bir işə. Bəli, bəli. Anlayan bilər ki, o heç də tərif deyil. Dağı dağ üstünə qoyanlar, yəni görürsən, deyin, ən azından bilirsən də, ağı qaradan seçirsən. Qapqara da olsa, arada ağ işarələr olsa da seçirsən. Seçirsən ki, bu insanın əziyyəti var. Bu insan hansı yollarla gəlib çıxıb bura? Fərqi yoxdur, əziyyət olan yerdə mütləq mükafat olmalıdır. Əziyyət çəkirsə, bir əziyyəti varsa, əlbəttə ki, bunu görən də mükafatlandırmalıdır. Dili ilə, sözü ilə, tərifi ilə, ona da bir stimul olsun. Niyə mən ona toxunum? Niyə toxunum? Amma bir də var ki, gəlir belə bildiyiniz belə. İndi mən o məna ilə oturmamışam, bir ego ilə oturur ki, yəni deyirsən, ax, niyə? Niyə də? Neynəmsən? Bax, bir neynəmsən, bir denə ki, mən də buna görə səni tərifləyim. Amma bir söz deyim sizə, məni heç kim inandıra bilməz ki, Afaq xanım pambıqla baş kəsə bilir. Yo, eləyirəm, mən özüm də bunu bilirəm, eləyirəm. Pambıqla bilirsiniz necə? Yəni, dəymə də xətrimə. Dəymə, taparam o yeri. Pambıqla kəsərim, bəli. Məhz pambıqla kəsə bilirəm. Tərifləyə təriflə bilirsiniz necə? Yəni, dəyərəm sənin o sarı siminə. Dəyərəm, tərifləyə təriflə. Amma indi başa düşdüm ki, mənə nə mani olur ki, inanım. Doğrudan. Səs təmbrim mənə mani olur ki, mən inanım ki, Afaq xanım pambıqla baş kəsir. Yo, bacarıram, bacarıram. Deməli, o həm də silah kimi istifadə olunur. Doğrudan bacarıram. Sadəcə, çox vaxt göstərmirəm. Hələ də son illər. Son mən sizə deyim ki, bir 10 ildə mən o silahımdan çox az istifadə edirəm. Ümumiyyətlə çalışıram o silahımı üzə çıxartmayayım. Niyə deyim? Lazım bilmirəm deyə yox. Sadəcə, biraz daha yaxın olmuşam ona görə. Kənara qoyuram. Heç kimin xətrinə dəyməyim. Heç kimlə münasibətimi pozmuyum, bəyənmirəmsə çəkilirəm, susuram. Bu son 8 il ərzində susmağı bacarıram. Sadəcə belə kənardan baxıram. Deyirəm, olsun mu? Susmağı bacarmaq, yəni əslində mən o qədər də böyük bir şey saymıram. Niyə görə? Yox deməyi bacarırsınız? Deyirəm. Yox demək mənim üçün çox böyük bir şeydir. Yox, yox deyə bilirəm. Amma kimə yox demirəm? Yox, tanımadığım adama deyə bilirəm. Mən sizə yox deyə bilmərəm. Siz mənim, məsəl üçün, məndən bir şey istəsiniz. Amma yenə də hörmətim varsa, dəyər verdiyim insansızsa, özümdən mənə ziyan olsa da mən sizə yox demərəm. Mən onu eləyəcəm. Deyəcəksiniz ki, məsəl üçün, Afaq, gecə saat 3-dədir çəkiliş. Mənim üçün də yuxu bilirsiniz nədir? Nəyimi əlimdən alırsınız? Alın yuxumu əlimdən almayın. Sevirəm mən yatmağı. Mən hər şeyin çarəsini yuxuda tapıram. Mən elə bilirəm ki, bugün bu problem baş veribsə, mən yatsam səhər, yəni hər şey yaxşı olacaq. Və yaxud haramsa ağrıyırsa, yatsam düzələcək. Mən hər şeyi çarəni yuxuda tapıram. Yatım düzələcək. Yəni, bildiyiniz yuxu mənim üçün o qədər önəmlidir. Amma siz mənə desəsiniz ki, Afaq, çəkiliş 3-dədir. Ya gecədir, ya heçdir. Amma mənə lazımdır bu çəkiliş. Mən gələcəm. Mən gələcəm. Çox maraqlı bir fikir səsləndirmişdiniz. İnsanlar öz sevgilərini mənə hədsiz dərəcədə göstərməyiblər. Belə çıxır nəinki sevgi, hətta hədsiz sevgiyə də inanırsınız. Ümumiyyətlə, sevgi və hədsiz sevginin hansı fərqləri var? Hədsiz sevgi fədakarlıq deməkdir. Çox fədakar olmaq lazımdır. Mən hədsiz sevgini göstərmişəm. Gözünüz yol çəkdi. Çünki hər zaman onun yolunu gözləyirəm. Hədsiz sevgini göstərmişəm. Hədsiz. Yəni, belə deyək də, biraz pis səslənəcək. Biraz etik çıxmıyor, amma vəhşicəsini sevgimi göstərmişəm. Olmaz idi.
Sonra anladım. Elə bir bilirsiniz necə bir görməmiş kimi. Hə, göstərdim. Və ondan da məhrum oldum. Elə bir bilirsiniz necə, onunla da elə bir kəstim, atdım. Ona görə onun nə olduğunu bilirəm, ədsiz sevginin. Çünki onun sonradan burnunda iyi qalır, toxunuşunun hissi qalır. O ədsiz sevgidən yaranır ki, bacardığın qədər ruhunu, canını, bilirsiniz, sən çevirirsən, olursan o. Yaxşı şey deyil. Hədsiz sevgi lazımdır. Hər şeyin həddi olmalıdır. Necə deyirəm, sərhəd məsələsi. Bax, orada sərhəd qoya bilmədim də. Ən böyük səhvim orada sərhəd qoymamağımdır. O da məni belə yandırdı. Ona görə hər şeyin sərhəddi olmalıdır. Hətta sevginin də. Amma görə nə qədər gözəl söz işlətdiniz, yəni. Əslində, üzr istədiniz o sözə görə. Amma səhərdə, məsələn, mənim beynimin bir hüceyrlərində yatdı o söz. Vəhşi sevgi. Məncə sevgi elə vəhşi olmalıdır. Hə, və elə oldu da. Sadəcə olaraq, indi sizə, siz verən tərəf, siz o sevgini vermişsiniz. Sizi kimsə sevsə, siz artıq inanmayacaqsınız heç bir sevgiyə. Siz niyə? Mən həmsə, hər zaman deyirəm, mənə heç nə... Çünki verdiyimizin qədərini bilirsiniz. Bilirəm. O qədər olmaz heç vaxtı. Çünki o elə bir vəhdət təşkil eləyir ki, onu almışam mən verdiyimdən. Amma heç vaxt demə. Ola bilər, bilmirəm, amma almışam, görmüşəm. Çünki o saf, o... Siz ən safını görmüşsünüz də. Hə, görmüşsəm mən, ona görə... Amma yenə də mən sevir, mən bilirəm o mən yenə də sevir. Növbəti sual. Və çox maraqlı ki, buna yəqinliyiniz var, bunu gözlərinizin işığından anlayıram. Əminəm. Yəqinliyiniz var, görünür. Ona görə gözüm yol çəkdi. Əminəm. Qadını gözəlləşdirən sevgidir fikri ilə mən, məsələn, razı deyiləm. Gözəlləşdirən? Məni sevindirən sevgidir. Mən, məsəl üçün, bir şeyi sevəndə o qədər sevinirəm ki, o sevinəndə də gözlərimdən görünür. Biraz belə oluram, biraz şıltaq oluram. Belə də, mənim üçün hər şey belə də rozvay, çəhrayı rəndə olur. Belə də, içim sevinir. Məsələ bir söz deyim. Aha. Sizin gözləriniz hər şeyi biruzə verir, çox. Doğrudan. Hə. Bugün qadınlar azadlıq istəyir. Ümumiyyətlə, sizcə qadın azadlığı nədir və qadın azadlığının sərhədi varmı? Məndən soruşurlarsa, heç kim inciməsin, mənə görə qadın azadlığının mütləq şəkildə bir sərhədi var, hər şeyin olduğu kimi. Qadın azadlığın sərhəddini keçəndə artıq bunun adı öz başınalıq olur. Mən sizlə razıyam. Baxmayaraq, mən qadınam. Baxır, kim necə azadlığı düşünür? Baxır, necə? Nədə azadlığı? Anlam məsələsində. Mən azad qadınam. Yəni, mənə sərhəd qoyan yoxdur. Amma heç qoymaq lazım da deyil, çünki mənim öz sərhəddim özümə bəsdir. Mənim onlar olmazım çox, olmazım daha çoxdur. Özümə çox şeyə olmaz deyib onlara ixtiyar vermirəm. Verəndə də sərhəddimi bilirəm. Ay, bu olmaz, ay, elə oturum ki, ayıbdır, ay, belə. Ona görə mənim üçün, mən hərdən rəfiqələrimə də, məsəl üçün deyirəm ki, yox, bunu belə eləməsən, daha yaxşı olar. Niyə? Qadınsan, qadın. Qadın sözündə bir ədəb ərkan var da. Bilmirəm, amma bəlkə hərdə mənə deyilər ki, sən biraz o köhnə fikirlə adamsın biraz. Amma deyirəm, qadın deyilən bir qadın olmalıdır. Yəni, mənim oturuşum, duruşum, mənim danışığım belə qadın kimi olmalıdır. Yəni, o dediyin kəlmələrində sərhəddi var. Əgər mən özümü azadlığı verdim, qadın azad olmalıdır. Ya bu sözdən istifadə edib özümü belə deyək də, ifrata varım, yəni. Ona görə mənimşə deyim, o qadın kimi qadın sözünün gözəliyi başqadır. Onun haqqını ödəmək lazımdır. Ani bir ehtirası görə də xəyanət edənlər var və bunu bağışlamaq olar. Niyə bağışlamaq olar, olmasa da niyə bağışlamaq olmaz? Doğrudan mən elə demişim. Bəli. Orada demişim. İndi belə düşünmürsünüz. Ani ehtirasa görə bağışlamaq olar. Bilmirəm ki, ani ehtirası. Baxır da o aninin də aniliyi var da. Ani var, ani olur, ani var, ani olur. Bu şu anidir.
bir var göz nəfsi ehtirası, bir var əməl ehtirası, bir var təbrim. Bilmirəm ki, əslində mən bağışlayan insanım. Doğrudan bağışlayan. Mən belə düşünmüşdüm ki, sırf siz bağışlayan insansız deyə bunu işləmişsiniz. Bağışlayan insanım, amma yenə çərçivəsi var da. Yəni, niyə, nə üçün, nə səbəbdən, bütün bunları bilməliyəm ki, onu da bağışlamaq olsun. Yox, onun yəni bildiyin özbaşnalıqdırsa, yox, onu bağışlamaq. Yox, əgər ani olub da bilmədən, bilmədi. Hə, bilmədi, alındı belə. Bilmədən ehtiras. İndi nə bilmirəm, bilmirəm. Siz artıq bağışlamaq üçün səbəb axtarırsınız. Ola bilər. Ola, elə şeylər var ki, ona göz, bir gözümü yumuram ona. Elə, çünki hər şey belə yanaşsan, düzgün yanaşsan, olmur axı, hərdən bir gözü bağlamaq lazımdır. Hə, sabah bütün bunlardan sonra yenidən o ani deyilən bir kəlmə təkrar olunsa, o artıq... Pambığı götürəcək sələ. Pambıq nədir? Qılıncı götürəcəm əlmə. Amma hələ ki, bağışlamaq istəyirəm, daha çox o qadın kimi qadına məxsus olan bir cəhətdir. Orada özümü düşünərək onu bağışlayıram, ona görə bağışlamıram. Özümü düşünürəm ki, yəni, oldu da. Yaxşı, bəs həyatınızda bağışladığınız insanlar xəyanət etməyiblərsə? Çünki bir dəfə oldusa, bunun ikisi var, üçü var, dördü var, beşi var. Siz inanın, necə xəyanəti sevmirəm, necə xəyanəti sevmirəm. Xislət deyilən bir şey var da, bir insanın ki, xisləti xəyanətlə yoğrulubsa, onu neyinirsiz eləyini? Ona görə deyirəm, bir olduysa, iki də var, üç də var, dörd də var. Başıma bir iş gəldi. Yəni, xəyanət indi bəlkə bir çoxları indi dinləyir, baxır. Söhbət kişi və qadın xəyanətindən gedir. Təbii, xəyanət həqiqə xəyanət. Mən qardaşıma da, bacıma da, dostuma da, rəfiqəmə də, nə biləm, işimə, vətənimə fərqi yoxdur. Amma bu yaxınlarda bir xəyanətlə kişi xeylağı deyil, əks cinsi nümayəndədir. Rastlaşdım. İnanın, bir dəfə xəbərdarlıq elədim ki, fərqindəyəm, fərqindəyəm, doğrudan fərqindəyəm, mənə də toxunur. Çünki bilirsiniz niyə, mənim yanımda olan insanı mən qoruyuram, çox pis xasiyyətdir, sevmirəm o xasiyyətimi, fədakaram. Mənimdirsə, mənimdir. O mənim, belə deyək, ərazimdədir, mənim ərazimə güldən ağır söz demək olmaz, o pisdir, çox pisdir. Qoruyuram, qaldırıram, güldən ağır söz deməyə icazə vermirəm. Bu səviyyədədirsə, nə danışırsan, o buradadır deyə müraciət eləyirəm, təqdim eləyirəm. Amma istəyirəm, deyim sizə məcburiyyətdən deyil, yox, çox istəməyimdəndir. Çox istəyirəm ki, elə olsun, mənim yanımda olan kəs, mən... Bacardığım qədər, deyirəm, istifadə eləyin də məndən. Əgər mən bunu bacarıramsa, elə istifadə məndən. Sabah mən olmayacam və yaxud bu nəsə mənim əlimdən çıxacaq. Qoy mənə eləyim nə, qoy mən də deyim ki, haradasa balaca bir şey sənin üçün eləyə bildim. Yəni, bu məndən nə gedir ki? Sözün yaxşı mənasında deyirəm, istifadə eləyim. Və mən, amma bütün bunların qarşılığında çönürsən, arxadan görürsən, ay Allah daldı, arxada nələr baş verir. Dedim bir üçün, dedim eləmə, nə olar, bax, eləməm ki, belə, mən sənə qarşı beləyəm, istəmirəm çənim sənə qarşı. Hə, sənə ziyan vurmayacam, hə, sənin arxandan işinə, yəni, sənin kimi o xəyanəti eləyə də bilmərim, bacarmarım, əlimdə olan bir şey deyil, amma eləmə. Dediniz, bir üçün elədirsə, ikinci dəfə də eləyəcək, elə ikinci dəfə olanda artıq qapını bağladım, heç də bilmədim, qapını bağladım. Dedim, Efrem sən. Bugün buraya gələndə yenə içinizdə Tanrı ilə danışırdınız. Ümumiyyətlə, adətən hansı məcrada keçir bu diyalog və ən çox dinləyən tərəf hansı tərəf olur? O məni dinləyir. O qədər danışıram, o qədər deyirəm, o qədər təşəkkür eləyirəm. Siz inanın ki, o qədər təşəkkür edir. Bilmirəm, mənə elə gəlir ki, o təşəkkür sonsuzdur. Bir siz içimdə bir təşəkkür var. Onu bir çıxara bilsəm o təşəkkürü. Nəyə? Arxamda dayanıb mənə dəstək olduğuna görə. Bir siz, mən hələ heç kəsə həyatımda, bəlkə də anama qədər təşəkkür eləməmişəm. Hər gün danışıram, o mənə qulaq asır, sadəcə qulaq asır mənə.
Dedim, mən sənin yerində olsaydım, deyərdim, abi, bəsdir, nə qədər danışalım. Bir sus da, sus deyilən bir yer var. Yo, susan yerdə təşəkkür edirəm. Ümumiyyətlə, tez-tez işlətdiyiniz fikir var. Bir çox məsələlərdə hər şeyi dini nöqtəyə nəzərdən baxmağa çalışırsınız. Biraz ağır paralel olacaq, üzürlü sayın. Uşaq evindən uşağı götürmərəm fikrinizə mən, çünki Afaq xanım əmindi ki, bir gün ütirdikləriyle yenidən qovuşacaq deyə düşünmüşdüm. O yüzden Afaq xanım bugün uşağı götürmək istəmir uşaq evindən. Heç vaxtı götürmərəm. Qəddarlığıma yazmasınlar, amma heç vaxt götürmərəm. Çünki mən həmişə demişəm ki, mənim düşüncəmdir. Kim necə düşünür, düşünsün. Mən hər kəsin öz fikrinə onun hürmət edirəm. Çünki mən yanlışım, düzüm, buyam. Mən ikinci dəfə əgər bundan sonra, bilmiyormaz, ana olsam belə, ancaq öz evladıma, dünyaya gətirdiyim evladıma ana olaram. Niyə ana olmaq, evlad kənardan uşaq götürmürəm? Çünki mən öz övladımın mənə Allahdan əmanət verilən bir uşağa yiyə dura bilmədim. Mən kiminsə evladını götürüb əmanətdir. Mən götürürəm ki, mən onu boya başa çatdırım, gözəl bir gün verim ona. Niyə oradan götürürəm ki, xoş bir gün görsün? Düzdür mü? Sabah həyatdır, bilmək olmaz nə baş verəcək. Nəsə o, mən onda bağışlayım da, onda öz evladıma görə əgər özümə qəst edə bilmədimsə, etmədimsə, günü bugün qarşınızda otururam, 100% eləyəcəm. Çünki o əmanətdir, ona mən xəyanət elədim. Mən onu eləmərəm. Ona görə az öncə sizə o sevgidən bəhs etdiyim elə vəhşicəsənə sevgim. Artıq yetəri qədər bildirdim də, aldım da evladımdan və məncə ondan artığın mən elə gəlir ki, ala bilmərəm. Bu mənim düşüncəmdir. Heç vaxt. Aldığımı aldım, payımı aldım, belə deyil də, payımı almışam. Demək ki, kimdəsə bu pay ömrünün sonuna qədər gedir, ondan həzz alır, ləzzət alır, ondan qidalanır ana olaraq sona qədər, ömrünün yazılan bir nöqtəsinə qədər, sonuna qədər. Kimsə də elə sənin payın bu qədər idi. Yetər, bəsindir. Çünki sən bir var o deyir, yavaş-yavaş da onu. Mən cümdüm. Deməklə eləməməli idim deyil. Eləmək olmaz da, ya da görməmiş olmamalıdır. Mən görməmiş oldum. O da dedi ki, bala, belə elədim də, day, bəsindir. Yəqin o limitim var idi də, onu tez bir zamanda həcə Məncə edin. Sadəcə siz günahı özünüzdə axtarmaq istəyirsiniz. Yəni, siz verdiyiniz cavab budur. Başqa nə ola bilər ki? O günahlar əslində çoxdur. Pay deyirsiniz. O payı ümumiyyətlə, o payın dadını bilməyənlər də var. Amma sizə bir söz deyim. Valla, Allaha nə xoş getməsin. Bu sözü mənə tez-tez deyirlər ki, mən üsyan eləmirəm, astafılı. Hər zamanda deyirəm, çox şükür, bu günümə üsyan eləmirəm. Amma deyirəm, istəyir düzdür, amma bilmir dadını da, dadını bilmir. Bilib də itirib acı çəkməkdənsə, elə Allah sənə belə qismədi, bilmə dadını. İndi siz bayaq... O daha çətindir. Bilib də itirib, o dadı axtaran, o iyi, o qoxun var, qoxu evlad qoxusu var. Onu axtaramaq, siz nə qədər çətindir. Yox deyə, onunsa tapmayacaqsın o qoxunu. Parfuma olur, tapırsan, limit də olsa itir, sonra haradasa bənzərini tapırsan. Amma bunu tapmaq qeyri-mümkün. Bayaq himayədarlıqdan danışdınız, qoruyuram, himayə edirəm, öyrədirəm, qoruyuram, imkan vermirəm ki, nəsə biri bir söz düşün. İndi əslində cavab vermiş oldunuz. O, sizin ana instinktinizdir. İndin özünə qədər davam edir. Allah o instinkti almır. Niyə? Çünki səbəb var. Bu səbəbə özünüz də inanırsınız, bayaqları dediniz ki, Allah ikinci dəbə şansı versə, mütləq. Deyir, gülü sevən tikanına dözər deyirlər.
Belki biraz tikanlar buzdan danışdıq, amma danışmışıq ya tikanlar buzdan. Tikanlardan danışdıq da. Bu pambıq silah kimi, səs silah kimi. Tikanlardan danışdıq. Biraz da manipulatorluq var. Məndə. Hə. Doğru da. Valla. Mən bilirsiniz nə yiyirəm? Yenə də səslə. Yenə də səslə manipulatorluq var sizdə. Mən sadəcə, bilirsiniz, mən manipulyasiya eləyirəm bilirsiniz necə. Məsəl üçün, mənim rəfiqəm, bir rəfiqəm var, rəssamdır da. Mən deyirəm ki, sənin əsərlərini dünyada Louvre'da onun əsərləri nümayiş olunub, bəli, amma bundan da yüksək yerdə, bundan da bilmirəm. Sən elə bir rəssam olmalı, inanırsınız, ondan sonra onda bir siz nə yaranır? Bu manipulyasiya, nə motivasiyadır? Çəkmək istəyirəm, yaratmaq istəyirəm, onu istəyirəm, bunu deyirəm, elə, sən bilirsən necə olacaqsan, sən bunu bacardınsa, sən bundan artığını bacaracaqsan, bu səndə varsa, bunu da... Evə gedir bilirəm, mən yeni əsər yaratmaq istəyirəm, deyirəm, elə. Bilirsiniz niyə, xoşuma gəlir. Görürəm ki, o insan, bilirsiniz necə? Yəni, bu sənin peşən var da, yaradıcılığın var da, niyə söndürürsən, biraz da onu qaldır, yarat. Manipulyasiya ilə motivasiyanın miksi. Ola bilər. Deyirlər, bu yaxınlarda falçılığa da başlamışsınız, düzdür. Falçılığa deyəndə ki, onların falına olsa da bizimkilərin, mən həmişə onlara elə deyirəm, bizimkilər. Şov biznes nümayəndələri, onların falına yetəri qədər baxan-baxıb, sadəcə biraz belə oynatdıq. İstədim ki, biraz oynayaq, deyim sizə, niyə? Hər dəfə mən şikayət edirəm, hansı verilişə çağırırlar mən şikayət edirəm. Ay, Allah, işinə yoxdur, mən görmüşəm ən pik nöqtələrini, ən belə qaynayan olan tərəflərini görmüşəm, maraqlı tərəflərini görmüşəm. Nəyisə yaradıb, nəyisə yaratmaq istədikləri, yəni şounun ən qaynayan vaxtlarını görmüşəm və onun üçün də susamışam. Susadığıma görə də, dedin, gəlin bunları biraz oynadaq. Biraz zəlzələ oldu ya bu yaxında. Elə bir zəlzələ olsun. O zəlzələni biraz yaratdım, amma əsəl zəlzələ verilişdə olacaq. Nə yaxşı ki, bugün sizdən bir çox şeyləri öyrəndim. Mən də sizdən öyrəndim. Çox şey öyrəndim, lazımı qədər. Mən hər zaman kimləsə söhbət eləyəndə deyirəm ki, ay Allah, bununla deyirəm, heç nə öyrənmədim ki. Ay, deyək ki, bilgi də deyirəm, biraz müraciət formaları biraz aşalama xoşlamam, amma boş adam deyir, heç nə öyrənmədim bununla. Amma öyrənəndə deyirəm, ay, da. Mən ondan filan şey öyrəndim, beş məkan şey. Baxmayaraq, mənə fərqi yoxdur. Məndən yaşda kiçik olan, 10 yaş, 15 yaş belə kiçik olan insandan da nəsə öyrənməyi xoşlayıram. Sevirəm. Ki, desin, ha, yazdım. Deməli, belə də ola bilərmiş. Sizdən çox şey öyrəndim, doğrudan öyrəndim. Mən də sizdən öyrəndim ki, səs bu qədər təhlükəli ola bilərmiş. Çox sağ olun. Siz sağ olun. Əslində, çox tərəddüd eləyirdim. Doğrudan tərəddüd eləyirdim. Burada hər oturan deyirdim, bunlar niyə belə səmimidirlər? Amma başa çıxdım ki, bu deyil. Bu qara da deyil. Yox, bunlar hamısı biraz görüntüdür. İnandırım sizə ki, qarşıdakı insandır. İnsan, o güc, o energetika, baxın o. Uçsturun burada başqasını, verin bu havanı, heç burada heç kəs olmasın. Olmadısa olmadı, demədinsə demədin. Çox sağ olun. İnandırdınız, verdiniz o gücü, verdiniz o enerjini. Sizə təşəkkür edirəm, valla. Bunu özündə qoruyub saxlayan, insanın o içindəki işıq var. O işıq nə qədər təmiz olsa, bir o qədər də o işığın ətrafına qonan demək istəyirəm, amma yox, toplaşan. Toplaşan, qonan, toplaşan. Hə, daha çox olur. Şığınız bol olsun. Amin, hamımızın. Hamımızın, cümləmizin. Hamımızın.